Verilişin baş sponsoru İtalyan Meşe Teknikası Bompani. Verilişin baş sponsoru Milana Hospital. Şəhidlərimiz heç vaxt unudulmur və unudulmayacaq. O şəhidlər ki, bugün üzərində dayandığımız müstəqil Azərbaycanı qurmaq üçün canlarından, qanlarından keçdilər. Bax, bugünkü biz varıq, bizlər üçün onlar canından keçdilər. Mən hər kəsdən xahiş edirəm, qonaqlarımızdan şəhidlərimizin ruhu üçün bir dəqiqəlik sükut elan edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin, nur içində yatsınlar. Təşəkkür edirəm hər birinizə. Əziz qonaqlarımız, xoş gəlmişsiniz çıxış yolunda. Sizi görməyimə çox şadam. Əziz tamaşaçılarımız, bir neçə gün bundan öncə biz bir proqram düzənləmişdik. O proqramımızda sağlamlıq imkanları məhdud olan bacı və qardaşlarımızı dəvət eləmişdik. Və mən onlara söz verdim ki, yenidən sizi bir araya yığacam, yenidən biz bir arada olacaq bu saat yarımlıq canlı yayımda. Bir-birimizlə söhbət edək, problemlərimizdən danışaq, nəyi çözə bilərik, nəyə çıxış yolu tapa bilərik, bax bunlardan danışaq. Əslində uğurları çoxdur bu insanların, həddindən artıq çoxdur. Onların uğurlarını eşidəndə, onların uğurlarını sayanda, İnsan doğrudan da heyrətlənir ki, bir insan bu qədər nailiyyətə necə imza ata bilər. Amma bu insanlar, bax, doğrudan da belələrindəndir. Bugün bizim dəyərli qonaqlarımız arasında Azərbaycanımızın fəxri olan İlham Zəkiyev var. Mən onu salamlamaq istəyirəm. İlham Zəkiyev, əziz tamaşaçılarımız, bilirsiniz ki, Qarabağ qazisidir, Qarabağ döyüşçüsüdür. Azərbaycanın əməkdar idman ustasıdır. 2 dəfə şöhrət ordenlidir. 2 qat paralimpiya çempionudur. 2 qat dünya çempionudur, 6 dəfə Avropa çempionudur və 2015-ci ildə yadınızdadırsa, Avropa oyunları çempionatında da İlham Zəkiyev öz qələbəsini bizimlə bölüşdü. Xoş gəlmişsiniz İlham müəllim proqramımıza. Xoş günüzə gələr. Doğrudan da 27 il ötür artıq bu 20 yanvar 90-cı il hadisələrindən uşaq 10 yaşım var idi o hadisələr olanda. Bugünkü gün kimi yanımdadır. Bu bir tək matəmdir, bu Azərbaycan xalqının qəhrəmanlıq sərfəsidir, mən deyərdim. Əliyalın qızları olanlar hamı çıxdı o tanqların qabağına və bir dostumuz var, Abdullah Qurbanov deyir ki, torpaq su ilə qarışanda palçıq olur, amma torpaq qandan qarışanda vətən olur. Yaşasın Azərbaycan oğulları, şəhidlər ölməz, vətən ölməz. Təşəkkür. Və biz proqramımıza bugün doğrudan da Qarabağ döyüşlərində fəallıq göstərən insanlardan dəvət etmişik və onlardan biri də İlham Məhərrəmovdur. Və
İlham Məhərrəmov da Qarabağ döyüşçüsüdür. Arabaçı TV bilirsiniz ki, məşhurdur Azərbaycanda. Arabaçı TV-nin təsisçisidir. Həmçinin boçya idman növü üzrə baş məşqçidir İlham müəllim. Siz də xoş gəlmişsiniz proqramımıza İlham müəllim. Çox sağ olun. Mən də sizi salamlayıram. Ya dostumuz İlham deyən kimi mən də 90-cı il 20 yanvar hadisələrində Sovet ordusunda xidmət etmişəm. Daxili qoşunlarda, amma biz orada Sovet ordusunun iyrənc siyasətini gördük ki, öz ordumuz öz xalqına necə atış açır. Və o anda biz bütün Azərbaycanlılar öz etirazımızı bildirdik generalların düz simasına ki, biz bu orada xidmət edəmərik. Və qaydandan sonra könüllü olaraq vətən müdafiəsinə girmişik. Yaşasın Azərbaycan xalqı, Azərbaycanımız. Təşəkkür. Bugün bizim qonaqlarımız arasında Ruxarə xanım da var. Ruxarə xanım da Cümayeva bilirsiniz ki, Qarabağ döyüşlərində olub. Mən hər zaman söyləyirəm ki, Ruxarə xanımı mən o vaxta qədər tanımırdım. İradə xanım Əlilinin o kitabını oxuyandan sonra Ruxarə xanımı tanıdım. Onun haqqında bildim ki, bu xanım Qarabağ döyüşlərində bir tibb bacısı olaraq neçə-neçə vətən oğlunu o odun alovun içərisindən götürüb, təsəvvür eləyirsiniz, neçə-neçə vətən oğlunun qanaxmasını saxlayıb, deməli onları ölümün cəngindən alıb. Buna görə təşəkkür edirik sizə, Ruxarə xanım. Xoş gəlmişsiniz proqramımıza. Çox sağ olun, Nuranə xanım. Baxma ki, 27 il ötüz deməklə mənim Qarabağdan öncə meydan hərəkatım olub. Gücüm bir gənc tələbənin gücü nəyə çatardı? Yalnız öz canına aclıq eləmək aksiyası. Və ondan sonra 20 yanvar hadisəsində Salyanski kazarmanın qarşısındakı o yaralıları bir-birinin üstündə skoraya yığaraq Semaşqaya çatdırmağa, kospitala çatdırmağa, həkimlər orada gözünü açıb bir də onu gördülər ki, mən artıq yaralını meydə qatmışam, meydi yaralılara qatmışam. Bircə yaralı meyd ortalıqda qalmasın deməni. Amma bugün də onların qarşısında baş əyirəm. Çünki mən şəhid deyiləm, şahidəm. Kəş ki, şəhid olaydım. Vətən sağ olsun. Bir də buradan demək istəyirəm ki, bugün Fərid Əhmədovun dəyəri şəhidimiz, başımızı uca edən şəhidimizi Fərid Əhmədovun ad günüdür. Bugün? Bəli, bugün. Allah təala onun yaxınlarına səbir diləyirəm. Fərdimizə də qəni-qəni rəhmət diləyirəm. Sağ olun, Nurad xanım. Vətən sağ olsun. Təşəkkür edirəm sizə. Və əzizlərim, əslində, bugün həm də sevindirici bir xəbər aldıq. Biz dünən İlham müəllimlə telefon bağlantısı edəndə İlham müəllim dedi ki, mən Avropadayım. Avropanın hansı ölkəsində idi İlham müəllim? Avstriyadaydı və təlim məşqlərində idi. Dedi, çatsam proqrama gələcəm, amma mütləq dedi gələcəm. Şatan kimi doğrudan da gəldi, hamıdan əvvəl gəlib. Və bugün bir sevindirici xəbər də aldıq ki, bizim Aynur xanımımız, baxın, bugün bir yarışda olub və yarışın qalibi olub. O da dünən mənə söz verdi ki, yarışın qalibi olub sonra proqrama gələcəm və yarışın elə qalibi də olub. Aynur xanım Paralimpiya üzrə, həmçin Taekwondo üzrə 3 qat dünya, 2 qat Avropa çempionudur, idman ustasıdır və Aynur xanım Məmmədova yeni bir ictimai birliyə də imza atıb. Bu ictimai birlik də mənə elə gəlir ki, çox ailələr üçün bir qapı açacaq, çünki fiziki məhdudiyyətli uşaqların idmana inteqrasiyası, bax belə bir ictimai birlik yaradıb. Xoş gəlmişsiniz və təbrik eləyirik sizi. Çox sağ olun, Rana xanım. Həqiqətən də dünən siz mənə deyəndə ki, belə bir veriliş var. Həqiqətən də inanmırdım ki, gələ biləcəm, iştirak edə biləcəm. Dedim, əgər yarış tez qutarsa, inşallah medalımla gələcəm. Həqiqətən də bu gün medalımla gəlmişəm. Medalı bizə təqdim eləyəsiniz də yəqin ki, hə? Medal vurub də və onlar da ilk olaraq mən olar. Çox sağ olun. Həla. Bu, deyərdim ki, ilk dəfədir, yəni həmişə bizim İdmanlar elə bir xarici ölkələrdə olurdu. İlk dəfə də Respublika çempionatı keçirilirdi Azərbaycanda. Bugün paratekvandoçular döyüşdülər. Onlardan da biri mən və qızıl medala sahib oldum. İnşallah mayda isə Avropa çempionatımızda ona hazırlaşacaq. İnşallah, inşallah. Bir gürültülü alqışlar istəyirəm bütün idmançılarımız üçün. Və bugün qonaqlarımızın arasında mənim əzizlərim Asif bəy də var. Asif bəy də
9-cu avar çekme üzere Prezident Kubokunun qalibidir. Bilirsiniz, bu insanların titulları o kadar çoxdur ki, İlham müəllim, mən diqqətlə oxuyuram ki, görəsən nəyisə səhv edirəm. Kimin titulunda yanlışlıq olsa, mütləq şəkildə düzəliş edin, xahiş edirəm hər birinizdən. Asif bəy, xoş gəlmişsiniz. Asif bəy, həmçinin, baxın, bizim bugün masamızın üstündə gördüyünüz bu ağac oyma sənəti bilirsiniz ki, çox çətin və çox qədim sənətdir. Bax, o sənətin də nümunələrini gətirib, onun şəxsi əl işləridir. Xoş gəlmişsiniz, Asif bəy. Xoş gəlmişsiniz, gələk. Mən həm idmançı, həm oymaçı, həm də deyərdim ki, Besnik'də Az Radiosunun idman saatının aparatçısıyam. Aha, radionun, ha? Bəli. Bildim. Yani özünüz dediğiniz gibi bir de ki müxtəlif idman növlərində yani qalib olmuşam. Onların yani adını saymağa ehtiyac yoxdur. Azdan çoxdan vətən üçün çalışırıq. Bu gün artıq 20 yanvar hadisələrinə 27 il ötüb. Mənim onda 11 yaşım var idi. Bəziləri deyirlər ki biz Ermənistanla vuruşduq. Mən qətiyyən ona razı deyiləm. Çünki 10 milyon qarşısında 2 milyon heç nədir. Biz 175 milyonla vuruşduq. Biz Rusiya ilə vuruşduq. Rus ordusundan vuruşduq. Ona görə də ki, yəni, mən özümüzü cılız etmək istəmirəm. Biz yəni, böyük bir ordunun qabağına çıxdıq. Özə ki, yəni, topsuz, tüyəngsiz. Sadəcə böyük ürəklərlə. Həmişə yanımızda bildiyimiz Qızıl ordunun. Bəli, bəli, bəli. Bəli. Bugün rəhmətə gedən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Və onlar heç vədə yəni, qəlbimizdə ölmüklər bizimlədilər. Allah onlara rəhmət eləsin. Yəni, vətən sağ olsun. İnşallah biz gün gələcək ki, həmən torpaqlarda yəni, öz qalib hissimizi yəni, Lider TV-də, ölkənin Lider TV-sində yəni, qalib olduğumuzu inşallah nümayiş edəkdirlər. İnşallah. Mən bilirsiniz nə arzu edirəm İlham bəy həmişə. Arzu edirəm ki, o qələbə elanını ilk olaraq bax, bizim Lider kanalından, Lider televiziyasından Azərbaycanın 10 milyonluq bir yana qalsın, bütün dünyada yaşayan 50 milyonluq Azərbaycanlılara bax, o qələbəni biz söyləyək. İnşallah qismət olacaq İnşallah. O bizə. O sözü buradan, o qələbəni buradan biz söyləyəcəyik. Best FM... Ay, canım. Sən olsun. Best FM... Fərqi yoxdur, nöqtə... hansı kanalı, tək o xəbər olsun. Ya, birinci istəyirəm biz deyək. Fərqi yoxdur, birinci tək o xəbər olsun. İnşallah. İnşallah. O gün inşallah yaxınlarda olacaq. İlham bəy, siz deyən kim fərqi olmasa da indi hansı qabağa düşər. Orada kanallar qoyu zararlarına mübarizə aparsınlar ki, lider kim olacaq? Lider biz olarıq. bestfm.az online radionun adını çəkdiniz. Mən Agil bəyi burada salamlamaq istəyirəm. Agil bəy də bilirsiniz ki, bax bu internet radiolarda doğrudan da bugün çox fəallıq göstərirlər və müxtəlif verilişləri var. Bax, o insanlar buradadırlar. İstəyirəm onları canlı-canlı görəsiniz. Radiodan o məxməri səslərini keşidirsiniz. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Mən də salamlayıram. Auditoriyanı da salamlayıram. Bugün 19 yanvardır. Artıq 20 yanvara keçəcək. Bütün şəhidlərin qarşısında baş əyirəm. O gün olsun ki, bayrağımız alınmış torpaqlarımıza dalğalansın. Və biz də Best FM radiosu olaraq bugündən öz, təbii ki, matəm musiqilərimizi səsləndirməyə davam edəmişik. Təşəkkür edirəm sizə. Biz sizə təşəkkür edirik. Birazdan sizin radionuz haqqında ətraflı danışacağıq. Amma Arabacı TV dedikdə mən İlham müəllimi söylədim ki, İlham müəllim təsisçisidir. Amma bu Arabacı TV-nin bir direktor müavini də var, Amit bəy, Həsənquliyev. Amit bəy, siz həmçinin Biz Birik verilişinin aparıcısısınız, düzdürmü? Mən İlham bəylə telefonla danışanda dedim ki, mən istəyirəm ki, bu Arabacı TV ilə bizim çıxış yolu arasında bir əməkdaşlığa, belə deyim də, imza ataq. Bax, elə o gün bugün imiş. İnşallah gözəl layihələr edək. Hətta mənə bir şey təklif etdi. Açıqlayaq mı onu? Olmaq olar, bəli. Hə, İlham müəllim dedi ki, bəlkə belə edək. Bir aparıcı sizdən, bir aparıcı bizdən. Bəli, biz çox məmnun olarıq. Çünki artıq neçə illərdir biz Arabacı TV olaraq fəaliyyət göstəririk. Biz istəyirik ki, ümumiyyətlə əlilli olan fiziki məhdudiyyətli insanları cəmiyyətə daha gözəl şəkildə göstərək və bildirək ki, çox böyük nailiyyətlər əldə edə bilərlər onlar. Və bugün də valla biz də eyni ilə şəhidlərimizin önündə baş əyirik. Çünki bugün 19-udur. İllər öncə bugün əhali çox belə gərginlik içərisindəydi. Hamı küçələrdə idi. Hamı küçələrdə idi. Mən uşaq idim, çox yadıma gəlir ki, o zaman
mikrofonla səslənirdi. Hər kəs də meydana gəlsin və xalqımız bəli, meydana getdi. Biz uşaq idik o zaman. Amma bu gecə şəhid olanlar, inanın ki, onların onlar səbəbkardır ki, biz bugün əmin-amanlıq içində yaşayırıq. Varıq, bəli. Allah onlara rəhmət eləsin. Və biz də sevinərik ki, gələcəkdə ümumiyyətlə çox belə ürəkdən istəyərik ki, biz də fiziki məhdudiyyətli insanları cəmiyyətə hər gün göstərək ki, görsünlər ki, daha gözəl nailiyyətlər əldə edə bilərlər. Əslində görsər ki, onlar nələrə qadirdilər. Bu işdə doğrudan da siz lider olacaqsınız onlar. Hə? Bəli. Olar. Olarıq inşallah. Mənim əzizlərim, reklamlarımızın zamanıdır. Reklamlardan sonra mən sizə bir xanım təqdim edəcəm və o xanımın əl işlərinə baxıb heyrətlənməmək mümkün deyil. Reklamlardan sonra talk show-umuz davam edəcək. Gedən qatar bu bahardan, sevgim sənə əmanətim. Gedirsən get gözləyəcəm, yolum mən gələn bahar. Gedən qatar bu bahardan, sevgim sənə əmanətim. Gedirsən get gözləyəcəm, yolum mən gələn bahar. Sən də mənim tək nəqman, söz verib itdin gözüm. Şim sanki dedi gözlememen gelmezsen sen de benim tek nakuman söz verip bittin gözümde bu gelişim sanki dedi gözlememen Bilirdim,
Fəqət çox gözəl səsin var, çox gözəl səsin var. Mən istəyirəm ki, bugündən sonra sən tez-tez bizim proqramımızın qonağı olasan. İlk öncə təşəkkür eləm elə bugünkü dəvətinizə görə. Qoy bu bir ilk olsun, davamı da siz dəvət eləyin, biz gələk inşallah. İnşallah, təkcə biz yox, bütün bizim qardaş, qonşu telekanallarımız, bütün bizim dostlarımız. Yox, mən hər kəsə buradan səslənirəm, bu cürə istedadın var, bu cürə gözəl səsin var, sən oxumalısan, səni hər kəs tanımalıdır. Təşəkkür edirəm, buyur əyləş, buyur əyləş. Və əzizlərim, bax, hər zaman Cavad müəllimin, Qubad müəllimin adı gələndə İstedadlı Əllər İctimai Birliyindən danışılır. Bu iki qardaş, bu iki insan, bu dəyərli insanlar, mən onları alqışlamağınızı istəyirəm. Onların İctimai Birliyində, belə deyim də, o insanlar var ki, onlar doğrudan da istedadlıdırlar. Yəni, bizlərdən fərqlidirlər. Məsələn, mən bugün əgər bir ağac parçasından nə isə düzəldə bilmirəmsə, amma Asif bəy istedadlıdır ki, ağac parçasından, dilsiz, ağıçsız ağac parçasından elə bir, belə deyim də, elə bir əşyalar düzəldir ki, onlar adamla danışırlar. Baxın masamızın üstündə, operatorumuzdan xahiş edirəm, göstərsəm. Və Qubad bəy, siz də xoş gəlmişsiniz. Cavad bəy, siz də xoş gəlmişsiniz. Deməli, Cavad bəy, mənim əzizlərim, İstedadlı Əllər İctimai Birliyinin sədridir. Qubad bəy isə İstedadlı Əllər İctimai Birliyinin Abşeron filialının deməli, sədridir. Və Boçya İdman növü üzrə ikinci yeri sahibi siz oldunuz da, Qubad. Aha, mikrofonu da götürün zəhmət olmasa. Buyurun, zəhmət. Çox sağ olun, təşəkkür edirik. İlk öncə onu qeyd eləmək istəyirəm ki, həmkarlarımızın fikrini əlavə eləmək istəyirəm ki, 20 yanvar hadisəsi həm xalqımızın tarixində, həm qanlı, eyni zamanda, həm şanlı bir səhvədir. Qanlı səhvə olduğu üçün onu bilirik ki, çox ailələrimiz, yüzlərlə ailələrimiz evlatsız qaldı. Anasız, anasız qaldı və qardaşsız, bacısız qoydular. Qanlı imperiyanın bu çox qanlı qətlamı. Ancaq şanlı səhvədə ona görə ki, biz bu şəhidlərimizin qanı ilə müstəqilliyimizə qovuşduq və bu günlərin sərbəst, azad, firavan yaşayırıq bu ölkədə. Və şəhidlərimiz öz qanı ilə dünya meydan oxuyan belə bir Qırmızı İmperiyanın əslində nə qədər aciz olduğunu sübut elədi. Allah rəhmət eləsin şəhidlərimizə. Bir daha təşəkkür edirəm ki, siz bu günlərin, bugünkü gün istedadlı insanları bura dəvət eləmişsiniz, istimadə təqdim edirsiniz. Buna görə çox təşəkkür edirik ki, bu vaxtaşırı bu cür çəkilişləri həm sizin televiziyalardan və digər televiziyalardan lazımdır ki, bu insanları cəmiyyətimizə təqdim edin. Bəli, əslində, jurnalistlər olaraq bu bizim borcumuzdur. Çünki belə insanların istedadını biz göstərməklə, əslində, onların nə qədər iradəli biri olduğunu göstəririk. Bilirsiniz, bunlar nə qədər yaşamağa stimul verir, həyat eşqi artırır. O tənbəl insanlar ki var, mən o insanlara yazığım gəlir. Günlərlə otururlar və gözləyirlər ki, bunların bəxt qapısı haçansa, haradasa açılacaq. Onu gözləməyin vaxtı deyil, mənim əzizlərim. Saat və saat ömrümüz gedir. Bax, bu insanlara baxın və görün ki, həyat eşqi bunlarda nə qədərdir. Mən özüm onlarda olan həyat eşqinə heyrət aparıram. Nə bilim, bu insanlar o qədər istedadlıdırlar ki, bir xanım mənə dediniz ki, onun əl işlərini gətirmişsiniz. Mən istəyirəm onun əl işlərini biz təqdim edək, amma haqqında siz danışın, Qubad bəy. Bəli, buyurun. Çox sağ olun, minnətdarıq. Bəli, orada xalça üzərində portret Ulduz Səmədovanın əl işidir, əl arabası istifadəçisidir. Xalçaları gətirin, zəhmət olmasa. Xalçaları gətirin, zəhmət olmasa. Buyurun, buyurun, siz xanım haqqında danışın. Xanım da birinci qrup əlildə əl arabası istifadəçisidir və xalça üzərində portret. Bu, Azərbaycanda yox, bir neçə bir xarici ölkələrdə də. Medallar qazanıbdı, yerlər tutubdu, nəinki Azərbaycanda bir çox ölkələrdir. Çox gözəldir. Ünəl işləri, səlçələri. Çox gözəldir. Tunar, o bir işi xalçamızı da gətir bura. Ay, bu xalçamızda Mehriban xanımın əksi var. Bəli, burada da eydədir. Ay, bu istedadlı insan üçün, bax, bunu xalçada toxuyan insan üçün alqış istəyirəm sizdən. Mehriban xanımın rəsmidir. Əslində, xalça üzərində portret
çox çətindir. Evet. Çox çətin, həddindən artıq. Bu bu belə deyim də, o eyni eskizi vermək, o imkanı vermək, o rəsmi xalça üzərində toxumaq, bu bilirsiniz nə qədər çətindir. Xanımın adını bir də söyləyin. Ulduz Səmədova, Kəbəcər. Ulduz Səmədova. Amma bugün proqramımıza gələ bilmədi, hə? Ağırlayırdı deyə gələ bilmədi. Mən onu dəvət eləyəcəm. Ulduz xanım, buradan sizə salamlarımızı yetiririk. Mən sizi dəvət edirəm proqramımıza. Gəlin, bax bu gözəl əl işlərinizi elə proqramımıza özünüz təqdim edin. Alqış istəyirəm sizdən Ulduz xanım üçün. Ki, buyurun, Ulduz buyurun. Xanım Azərbaycanda keçirilən bir çox sərgilərin qalıblarıdır. Eyni zamanda Avropada, İngiltərədə bir çox sərgilərdə mükafatların sahibidir. Ulduz xanımın belə gözəl əl işləri nə görə ölkə birinciliyini dəfələrlə qazanır. Götürün zəhmət olmasa. Sərgi keçiriləndə Əmək və Sosial Təminat Nazirliyi tərəfindən təşkil olunan sərgilərdə bir neçə dəfə birinciliyi qazanır. Biz çalışırıq həm Ulduz xanımın, həm Safra xanım var. Yəni çox rəssam, güclü rəssamdır, yaxşı rəssamdır ki, onlar da birinciliyi qazanıblar. Biz çalışdığımız ki, təkliflərlə çıxış eləmişik ki, bu qəbildən olan istedadlı insanlara dövlət mükafatlarının, fəxri adlarının verilməsinə çalışırıq. Çox ki, bunlara əslində bir çox mükafatların sahibidirlər. Həm ölkədə, həm ölkədən xaricdə. Bununla əlaqəli biz daha çox tanıtmaq lazımdır. Biz bununla əlaqəli biz müraciətlər də eləmişik. İnşallah yəqin ki bir müsbət nəticələr İnşallah. Olacaq. İnşallah. Mədəniyyət naziri səviyyəsində və dövlət başçısı səviyyəsində yəqin ki bunların bu zəhmətlərinə görə onlara fəxri mədəniyyət işçisi adı, fəxri adları veriləcək. İnşallah. Bax, o sevindirici xəbəri də biz buradan sizlərə söyləyərik. Reklamlardan sonra mən bizim bax bu, mən bayaq dedim ki, əl işləri nümayiş etdirəcəm. Amma o əli ilə yox, ayağı ilə işləyir. Bu artıq qeyri-adi bir, nə bilim, nadir bir istedaddır. Bax, o xanım haqqında danışacaq reklamlardan sonra. Reklamlardan sonra talk show-umuz davam edəcək.